Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Rusiya kimyəvi hücumlarla bağlı iddiaları rədd edir. Dubai aeroportunda insident. Hindistanda körpü çökür. Suriyalı üsyançılar və insan haqları qrupu çərşənbə axşamı günü həyata keçirilən kimyəvi hücumun arxasında Rusiyanın olduğunu iddia edir. Ərazidə bir gün əvvəl Rusiya vertolyotu üsyançılar tərəfindən vurularaq salınmışdı. Rusiya isə bu iddiaları rədd edir. Suriyada olan humanitar təşkilatların işçiləri bildirib ki, çərşənbə axşamı günü bir vertolyot havadan Hələb şəhərinin yaxınlığına toksik qaz buraxıb. Qadınlar və uşaqlar daxil olmaqla 30-a yaxın insan qazdan zəhərlənib. İşçilər bu hadisədən bir neçə saat əvvəl həmin ərazidə üsyançıların bir Rusiya vertolyotunu vurduğunu deyir. Kimyəvi qazın törətdiyi itkilər haqda hələlik məlumat yoxdur. Saragep qəsəbəsinin tibb işçiləri jurnalistlərə bildirib ki, azı 5 konteyner xlorin qazı gecə yarıdan sonra məhəllələrə atılıb. Hadisə ilə bağlı Suriya hökuməti açıqlama verməyib. Suriya Dövlət Televiziyası üsyançıların toksik qazı raketlərin hökumətin nəzarətində olan ərazilərə atdığı ilə bağlı xəbər yayıb. Rusiya vertolyotu kimyəvi hücumların baş verdiyi ərazinin 15 kilometr yaxınlığına düşüb. Suriya İnsan Haqları Təşkilatı bildirib ki, son 80 gün ərzində Hələb yaxınlığındakı döyüşlərdə 6000-ə yaxın insan həlak olub. Baş qərargahı Dubai'de yerləşən Emirates Hava Yollarının bildirdiyinə görə, bugün Dubai'nin əsas aeroportundakı insident təyyarələrdən biri enərkən baş verib. İnsidentin yerli vaxtla günorta Hindistanın cənubundakı Trivandrumdan gələn təyyarədə baş verdiyi deyilir. Dubai hökuməti təyyarədə 275 sərnişinin olduğunu və onların heç bir xəsarət almadan evakuasiya edildiyini bildirib. Sosial mediada yayılan videoların əksəriyyətində təyyarənin qara tüstüyə büründüyü görünür. Hava yolları və Dubai Beynəlxalq Hava Limanı rəsmiləri insidentlə bağlı ətraflı məlumat verməyib. Dünyaya baxış web xəbər bülteni izləyirsiniz. Cənubi Koreya ordusunun rəsmiləri deyir ki, Şimali Koreya şərq sahilinə yaxın bir yerdə ballistik raket sınağı həyata keçirib. ABŞ ordusu eyni anda iki raketin göndərildiyini bildirir. Onlardan biri uğurla nəticələnib, digəri isə havaya göndəriləndən dərhal sonra partlayıb. Rəsmilər orta mənzilli Rodong raketi olduğu güman edilən raketin çərşənbə günü səhər saat 8 radələrində ölkənin qərbində yerləşən Huanghuai vilayətinin Unyul şəhərindən havaya yollandığını və Yaponiya sularına yaxın bir yerdə düşməzdən öncə havada 1000 kilometr uçduğunu bildirir. Yaponiyanın baş naziri Shinzo Abe Tokyo'da keçirilən mətbuat konfransında Şimali Koreyanın raket sınağını qınayıb. Şimali Koreya raketinin Yaponiyanın iqtisadi zonalarına enməsi bizim milli təhlükəsizliyimizə hədə kimi qiymətləndirilir. Mən Şimali Koreyanın bu əf edilməz hərəkətinə qarşı etiraz etmişəm. Çünki bu, BMT Təhlükəsizlik Şurasının qətnamələrinə ziddir. Birləşmiş Ştatlar çərşənbə günü raket sınağına cavab olaraq Şimali Koreyaya özü və müttəfiqlərini hər bir təxribatdan qorumağa hazır olduğu barədə xəbərdarlıq edib. Bu, son 2 həftədə həyata keçirilən ən son raket sınağıdır. Sınaqların hamısı Pxenyanı ballistik raket inkişaf etdirməsinə qadağa tətbiq edən BMT qətnaməsinə ziddir. Şimali Koreya uzun mənzilli raketə yerləşdirmək üçün Birləşmiş Ştatlara çata biləcək kiçik döyüş başlığı inkişaf etdirməyə çalışır. Ancaq Cənubi Koreyanın müdafiə rəsmiləri Pxenyanın hələ ki bu qədər kiçik döyüş başlığına malik olmadığını deyir. Hindistanın qərbi Rayqad əyalətinin rəsmilərinin bildirdiyinə görə çərşənbə axşamı çay üzərindəki körpünün uçması nəticəsində 22 nəfər itkin düşüb. Rayqad rəsmisi Şital Ugalenin Associated Press-ə verdiyi məlumatı əsasən bildirib ki, körpünün uçması ilə 2 avtobus Savitri çayına düşüb. Biz o avtobusların izini tapa bilmirik, onlar son dayanacaqlarına çatmayıb. 2 avtobusun hər birində 9 sərnişin olmaqla, ümumi olaraq 18 sərnişin, 2 konduktor və 2 sürücü var. Yəni biz düşünürük ki, avtobusların içində cəmi 22 nəfər olub, deyə o bildirib.
xilas edicilər çərşənbə axşamı gecə saatlarında Bombay-Goa avtomagistralı üstündə yerləşən tək istiqamətli körpünün çökməsindən sonra nə avtobusları tapıb, nə də hər hansı bir insanı xilas edə bilib. 1940-cı illərdə inşa edilən körpünün çökməsinin mümkün səbəbi musson yağışlarının güclü axınları nəticəsində zədələnməsidir. Son zamanlar Hindistanın bir çox hissəsində güclü yağışlar yağıb. Musson mövsümü iyun ayından sentyabra dək davam edir. Mühüm xəbər veri partajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizə sağollaşıram. Salamat qalın.